Demək, bugünkü pasientimizdə prostat adenomasıdır. Prostat adenomasının endoskopik rezeksiyasını həyata keçirdirik. Ümumiyyətlə, prostat adenoması əsasən pasientlərimizdə gecə sidiyə oyanmalar, sidiyə çıxmamaqla müşahidə olunur. Pasientimizin prostatının belə deyək, düyünü tam rezeksiya eləyərək götürürük, gördüyünüz kimi. Rezeksiya eləyərək götürürük və əməliyyat sonrası da pasientlər bir gün sonra evə buraxılır. Ümumiyyətlə, bu əməliyyatlar çətin əməliyyatlar sırasında sayılmır, sadə əməliyyatlar sırasındadır və adenomanın tam rezeksiyonlara götürməsindən ibarətdir. Ekranda görüntünü götürərsiniz, yəni düyün hissələri artıq rezeksiya olunub, faktiki bitib.